Salam, əziz şagirdlər. Bugünkü dərsimiz 7-ci sinif üçün kəlləllər yarımtibi balıqlar mövzusudur. Balıqlar su mühitində yaşayan canlılardır. Balıqlar sinifini öyrənməzdən əvvəl yadımıza salaq ki, balıqlar xordalılar tipinə aiddir. Xordalılar tipinin 3 yarımtibi, kəlləsizlər, kəlləllər və sürfəsi xordalılar yarımtibi var. Kəlləsizlər yarım tipinin nümayəndəsi başı xordalılar sinifi neştərçən, kəlləllər yarım tipinə dəyirmağızlılar, sümüklü balıqlar, qırdaqlı balıqlar, suda qurda yaşayanlar, sürünənlər, quşlar və məməllər sinifi aiddir. Sürfəsi xordalılar yarım tipinə isə asidlər, saplar və appendikulyarlar aid edilir. Balıqlar sinif üslüyü olaraq iki sinifə, qığırdaqlı balıqlar sinifinə, sümüklü balıqlar sinifinə ayrılır. Qığırdaqlı balıqlar sinifinə akullalar dəstəsi, skatlar dəstəsi və ximmerlər dəstəsi daxildir. Sümüklü balıqlar sinifinə isə nərə kimilər, çəki kimilər, siyanək kimilər və qızıl balıq kimilər dəstəsi daxildir. Sümüklü balıqlar sinifinin ümumi əlamətləri. Həyat tərzi. Çayxanı balığının həyat tərzi. Çayxanı balığı şirin su hövzələrində yaşayır. Balığın bədəni 3 hissədən, baş, gövdə və quyruq hissədən ibarətdir. Baş hissəsində ağız, ağzın yuxarı hissəsində bir cüt burun dəliyi, bir cüt gözlər və bir cüt qəlsəmə qapaqları yerləşir. Balığın bədəninin üzəri pulcuqlarla örtülüdür. Pulcuqlar bədənə kremet şəklində qeydirilmişdir. Bu da su axının istiqamətini asanlaşdırır. Pulcuqlar sümük mənşəlidir. Lakin naxa balığı pulcuqsuzdur, nərə balığında isə 5 cərgədə pulcuq yerləşir. Pulcuqlar vasitəsilə balığın yaşı təyin olunur. Pulcuqsuz balıqlarının yaşını təyin etmək üçün döş üzgəcinin birinci şüasının en kəsiyinə baxmaqla aid edilir. Pulcuqlu balıqlara cənub bölgəsində axçalı balıqlar deyilir. Balığın bədənində tək və cüt olmaqla üzgəclər yerləşir. Tək üzgəclərə bel, quyruq, analı üzgəci aiddir. Cüt üzgəcləri isə döş və qarın üzgəci aiddir. Xanı balığında tək üzgəclərin sayı 4 ədəddir. Ona görə ki, xanı balığın bel hissəsində birinci bel üzgəci və ikinci bel üzgəci yerləşmişdir. Balığın skeleti. Balıqların skeleti sümüklərdən təşkil olunmuşdur. Skelet 3 hissədən kəllənin skeleti, onurğanın skeleti və üzgəclərin skeletinə ayrılır. Kəllənin skeleti özü 2 hissədən, kəllə qutusundan və üz hissədən və yaxud da visceral skeletdən ibarətdir. Kəllə qutusuna burun dəliyi, göz yuvası və ənsə aid edilir. Üz hissənin skeletinə isə qəsəmə ətrafı qövüz, dilaltı və çənaltı qövüz aid edilir. Onurğanın skeleti ayrı-ayrı fəqərələrdən ibarətdir. Fəqərələrin sayı 39-42 ədəddir. Hər bir fəqərə, fəqərə qövsündən və fəqərə cismindən təşkil olunmuşdur. Fəqərələrin çıxıntıları var. Çıxıntılar üst və aşağı çıxıntılardır. Üst çıxıntılar birləşərək tək bel çıxıntısı ilə qutarır. Aşağı çıxıntılara isə qabırğalar birləşir. Balığın onurğası iki şöbəyə, gövdə və quyruq şöbəsinə ayrılır. Gövdə şöbəsinə bir cüt qabırğa birləşir. Qeyd edim ki, ilk dəfə olaraq qabırğalar balıqlarda əmələ gəlmişdir. Üzgəclərin skeleti. Üzgəclərin skeleti özü də iki yerə ayrılır. Tək üzgəclərin skeleti, cüt üzgəclərin skeleti. Tək üzgəclərin skeleti, bel, quyruq və anal üzgəci aid edilir. Bura şualar və pərdədən ibarətdir. Cüt üzgəclərin skeletinə isə qarın və döş üzgəcinin skeleti aiddir.
Götü izleyicilerin skeleti özü de iki yere, qurşaq ve sərbəst hissəyə ayrılır. Döş üzgəci, qurşaq hissəsi çiyin qurşağı adlanır. Çiyin qurşağına bir cüt kürək ve bir cüt qarğa sümüğü daxildir. Çanaq qurşağına isə qarın üzgəci isə çanaq qurşağı adlanır. Çanaq qurşağına isə bir cüt çanaq sümüğü aid edilmişdir. Sərbəst hissənin skeleti isə üzgəc şualarından təşkil olunmuşdur. Balığın əzələləri. Əzələlər enə zolaqlı və sayı olmaqla iki yerə ayrılır. Enə zolaqlı əzələlər balığın dərisinin altından sümüklərə birləşmişdir. Balığın ən güclü əzələləri bel və quyruq əzələləridir. Bədənin bütün əzələləri vasitəsilə balıq hərəkət edir. Daxil orqanlar isə sayı əzələlərdən təşkil olunmuşdur. Bayaq qeyd etmişdim ki, balıqlar qığırdaqlı balıqlar sinifinə və sümüklü balıqlar sinifinə ayrılır. Qığırdaqlı balıqlar sinifi ilə sümüklü balıqlar sinifinin bir-birindən fərqi nədəndir? Qığırdaqlı balıqlar sinifi skeleti qığırdaqdan təşkil olunmuşdur. Qəlsəmə qapağı və üzmə qovuğu yoxdur. Qəlsəmələr 5-7 cüt yarıqlar vasitəsilə xarici açılır. Xəzər dənizində yaşamırlar. Sümüklü balıqlarda isə skelet sümükdən təşkil olunmuşdur. Bir cüt qəlsəmə qapağı olur, 4 cüt qəlsəmə yarığı olur və bütün sularda yaşayırlar. Əziz şagirdlər, bugünkü dərsimiz bu qədər. Gələn dərslərimizdə görüşənə dək. Sağ olun.